Əslində o yerin adı Xum idi. Qədir sözü sonradan Xum sözünə əlavə olundu. Qədir sözünün mənası bizim dilə tərcümədə qiymət deməkdir. Və Peyğəmbərimiz həcc ziyarətində 120 min həcc ziyarətinə gələn insanlar var idilər. Və Peyğəmbərimiz Həzrəti İmam Əlinin əlindən tutub dedi ki, mən kuntum mövlahu fəhazə əliyyum mövla. Hər kimin mövlası mənəmsə, Həzrəti İmam Əli də onun mövlasıdır. Və bu hadisədən sonra 114 surədən biri də Quran-ı Kərimdə Maidə surəsidir. Maidə sözünün mənası bizim dilə tərcümədə süfrə deməkdir. Maidə surəsinin 3-cü ayəsi nazil oldu. Əl-yevm əkməltu ləkum dinikum. Bu günləri din kamil oldu. Və ətməmtu aleykum niməti. Bu günləri nemət tamamlandı. Və rəzitu ləkumul İslam'a dinə. Artıq mən bu günləri bu İslamdan razıyam. O İslam ki, onun başında Həzrəti İmam Əli və onun övladları dururdu. Əhl-i Beyt deyəndə təbii ki, Həzrəti Peyğəmbər əleyhissalam, Həzrət Əli əleyhissalam, xanım Fatimə Zəhra, İmam Həsən əleyhissalam və bir də Həzrəti İmam Hüseyn əleyhissalam.